Dünyanın ən çox ziyarətçi cəlb edən abidələrdən biri də Eyfel qülləsidir. Eyfel qülləsi Parisin ən tanınmış qülləsi olmaqla bərabər, eyni zamanda bütün dünyada sevgi və gözəllik simvolu olaraq bilinir. Eyfel adı isə ona qülləni inşa etdirən Gustave Eyfelin şərəfinə verilmişdir. Gustave Eyfel isə bu qülləni 300 metrlik qüllə adlandırmışdır. Parislər isə bu abidəni Dəmir Qadın olaraq adlandırırlar. Eyfel qülləsi Mars stadionunun yanındakı yeni sütunlarla üzbəüz olan Sena çayının yaxınlığında yerləşir. Eyfel qülləsi 1887-ci il, 1889-cu il tarixləri arasında Gustave Eyfelin firması tərəfindən Fransa inqilabının 100 illik yubileyi münasibətilə inşa edildi. Qüllə 1889-cu ilin Ümumdünya sərgisində hazırlanmış nümunə idi və fransız mühəndisliyinin texnologiyasının möhtəşəmliyini nümayiş etdirməli idi. Eyfel qülləsi inşa edilməyə də bilərdi. Belə ki, 1887-ci ildə fransız mühəndis Gustave Eyfel abidəni yaratmağa qərar alanda onun fikri tənqidlə qarşılandı. Parislər qülləni bir utanç ləkəsi kimi görmüş və ona nifrət etmişlər. Bəzi sənətçilər buranı bir yol lampasına bənzədir, digər insanlar isə bir fabrik bazası kimi qiymətləndirirdilər. Hətta bu tikilinin Parisin görünüşünü ciddi şəkildə ləkələyəcəyini də irəli sürürdülər. Bəzi insanlar isə ədəbiyyatçı və sənətçiləri bir yerə yığaraq imza toplamış və birliklərini bu qülləyə qarşı istifadə etmişlər. Həmin işdə 300 tanınmış şəxsin imzası olmuşdur. Bunlar arasında Alexander Dumas, Charles Luno və Guy de Maupassant da yer almışdır. Qüllənin memarı isə Gustave Eiffel deyil, İsveçrəli Mauricio Coetz'in sifarişinə əsasən hazırlayan Stefan Silvestre'dir. Stefan həmin layihənin hazırlanmasında ona xüsusi görünüşün verilməsində mühüm rol oynadı. Çünki Parislərin diqqətini cəlb etmək üçün onun xarici görkəmi daha vacib rol oynayırdı. O, öz peşə və sənət yoldaşı olan Emile Noguer ilə birlikdə bu nümunələri hazırlamışdır. Qüllənin inşası tam 7 milyon 739 min 431 frank 31 sent tutmuşdur. Bununla belə qüllə uzun müddət qalmalı deyildi. Qüllənin 20 ildən sonra yox edilməsi planlaşdırılmışdır. 1889-cu ildə açılış tarixindən əvvəlki 5 ay müddətində 1,9 milyon əhali buranı ziyarət edir və nəticədə il sonuna qədər sərf edilmiş xərclərin 90% çıxardılır. Beləliklə, elə ilk əvvəlki dövrlərdən başlayaraq bu qüllə qazanc əldə etməyə şərait yaradan məkanlardan birinə çevrilmişdir. 1889-cu ildə qüllənin açılışı zamanı tam 10.000 qaz fənərindən, 2 projektordan və başında isə mayak kimi işıq əks edilmişdir. İşıqların rəngləri mavi, ağ və qırmızı olmaqla Fransanın bayrağını ifadə edirdi. 1900-cü ildə ilk dəfə olaraq işıqlı lampalarla qüllə bəzədilir. Demək olar ki, həmin müddət ərzində qüllədə çoxlu sayda reklamlar yerləşdirilməyə başlandı və bu dünyanın ən hündür reklam yerləşdirilmə yeri hesab olunurdu. Bu hadisələr tam 1934-cü ilədək davam etdi. Texniki göstəricilərinə gəlincə, qüllə yüksəkliyi 300 metr, antenalı yüksəkliyi isə 325 metrdir. Genişliyi 125 metr, ağırlığı 7300 tonu polad olmaq üzrə cəmi 10.100 tondur və 1665 dənə pilləsi vardır. Qülləni 3000 işçi 26 aya qədər bir müddətdə bitirmişdir. 18.038 ədəd dəmir parçası istifadə edilmiş, 2,9 milyon pərçimlə bir araya gətirilmişdir. Qüllə inşa olunarkən heç bir ölüm hadisəsi yaşanmamışdır. Qüllənin
güllənin ilk mərtəbəsinin hər dörd tərəfində onu yaradan fransız mühəndis, alim və burada əməyə keçən müxtəlif insanların adları yazılmışdır. Eyfel qülləsi hər 7 ildən bir 60 ton boya ilə rənglənir. Zaman keçdikcə güllənin rəngi qırmızıdan qəhvəyi rəngə, sonra sarıya çalan qəhvə rənginə, lap sonralar isə hazırki gümüşü rənginə gəlib çıxmışdır. Güllə boyanarkən 3 rəngin tonundan istifadə edilir. Ən açıq rəng zirvədə, ən tünd rəng isə tam aşağı hissədə istifadə edilir. Bu günə qədər boyanmasında 900 tondan çox boya istifadə olunmuşdur. Bəzən güllədə intihar vəziyyətləri də yaşanır. Demək olar ki, indiki dövrə qədər 400 nəfərdən çox adam bu güllədən özünü ataraq intihar edib. İnsanlar üçün açıq elan edilmiş hissələr 57 metr, 115 metr və 276 metr yüksəklikdə yerləşir. Gələn ziyarətçilər 3 liftdən istifadə edirlər. İlk mərtəbədə və ikinci mərtəbədə yeməkxana, restoranlar mövcuddur. Ayrıca 2 mərtəbədə isə Eyfel qülləsinin tarixini özündə birləşdirən bir sərgi var. Ən üst mərtəbəyə çıxmaq istəyən hər bir ziyarətçi ikinci mərtəbədə nəzərdən keçirilir və axtarılma aparıldıqdan sonra 3-cü mərtəbəyə qalxmasına icazə verilir. İkinci Dünya müharibəsi zamanı 1940-cı ildə Hitler Parisə daxil olmamışdan əvvəl fransızlar qüllənin neftini xarab etdilər və bu dövrdə müharibə səbəbindən onu təmir etmək mümkün deyildi. Bu səbəbdən də Alman əsgərləri qüllənin ən yüksək hissəsinə çıxıb öz bayraqlarını asa bilmədilər. İnsanlar arasında Hitler Fransanı fəth etsə də Eyfel qülləsini fəth edə bilmədi ifadəsi yarandı. Adolf Hitler Dietrich von Kolitzə Parisdə olan bütün tikililərlə yanaşı buranın da məhv edilməsini onlara əmr etsə də, çox qəribə haldır ki, o əmri yerinə yetirməmişdir. Həmçinin bu qüllə ilə bağlı bir çox maraqlı məlumatlar da vardır. 4 fevral 1912-ci ildə Avstriyalı Franz Reichelt özü hazırladığı paraşütlə güllənin 60 metr hündürlüyündən tullanmaq istəyir və havada olarkən paraşüt açılmır. Çox təəssüf olsun ki, onun bu hərəkəti böyük bir kədərlə nəticələnir. Hazırda dünyanın bir çox ölkələrində buna bənzər qüllələr tikilir. Praqada əsl qüllədən 5 dəfə balaca tikilmiş Eyfel yaradılmışdır. Lyonda isə Eyfelin eynən 3-cü mərtəbəsinin tikilişi təkrarlanmışdır. 2005-ci ildə isə Parisin kəndlərindən biri olan Çelyabin vilayətində də buna oxşar ikinci bir qüllə tikilmişdir. Lakin həmin qüllədən əlaqə yaratmaq üçün istifadə edilir. Tennes ştatının şəhəri olan Perisidə də belə bir formada tikili yaradılmışdır. Kiçik formada Qazaxıstanın Almata şəhərində, Neva ştatının Las Vegas şəhərində, 2007-ci ildə Rusiyanın Krasnoyarsk, Vladivostok hissəsində, 2005-ci ildə Abaxan, yəni Xakasiya bölgəsində də bu tip yerlər hazırlanmışdır.